Havalar isinirsə deməli artıq dondurma mövsümünə başlayıb. Artıq şəhərdə müxtəlif çeşiddə və müxtəlif qiymətdə dondurmalar rast gəlmək olar. Bəs görək ki, bu dondurmaları alarkən hansı nüanslara diqqət eləməliyik? Dondurmalarkən diqqətli olmaq lazımdır. Çünki tərkibi süd, şəkər, yağ və yumurtadan ibarət bu məhsul düzgün seçilmədikdə orqanizmdə ciddi fəsadlara səbəb ola bilər. Mütəxəssislərin fikrincə, dondurma alarkən ilk növbədə onun istehsal tarixinə, saxlanılma şəraitinə və tərkibinə diqqət etmək lazımdır. Vətəndaşlarımızı, istehlakçılarımızı dondurma məhsulları alarkən diqqətli olmağa çağırırıq. Kənar təsirə, istiyə, soyuğa, qoxuya məruz qaldığı üçün dondurma alarkən mütləq məhsulun qabının əzilmiş olmadığı və hermetikliyinin pozulmadığına diqqət etmək lazımdır. Məhsulda kəsmiyə bənzər, quma bənzər köpüklü əlamətlər olmamalıdır və eyni zamanda dondurma saxlanan yerlər sanitar gigiyenik tələblərə cavab verməlidir. Dondurmanın üzərinə birbaşa günəş şüaları düşən yerdə saxlanması tövsiyə edilmir. Əgər dondurma açıq havada satılırsa, bu zaman soyuducular kölgə düşən yerlərdə mütləq saxlanmalıdırlar. Dondurmanın bir sıra faydalı cəhətləri də var. O, yüksək qidalıq dəyərinə malik, orqanizm tərəfindən asan həzm olunan qida məhsuludur. Dietoloq Gülsüm Hüseynova bildirir ki, dondurmanı həftədə maksimum 3 dəfə, saat 19:00-dan geç olmayaraq qəbul etmək məsləhətdir. Dondurma qanda glukozanı və insulinin səviyyəsini qaldıran sadə şəkər hesab olunur. Buna görə də dondurmanın qəbul olunduğu zaman onun miqdarı və tərkibi bizim üçün çox önəmlidir. Dondurmanın qəbul olunma zamanı dedikdə daha çox biz günün birinci yarısında qəbul olunmasını tövsiyə edirik. Demək, dondurmanın miqdarı dedikdə, yəni əslində götürsək, ortalama olaraq dondurma 100 qramı 200-400 kilokalori arasındadır. Buna görə də burada miqdar bizim üçün çox önəmlidir. Yerli, yoxsa xaricdən gətirilən dondurmalara gəldikdə isə mütəxəssislər əsasən yerli istehsala üstünlük verməyi tövsiyə edirlər. Çünki yerli məhsullar yeni olur və tərkibində əlavə kimyəvi qatqılar azdır. Tərlan Mahmudova, Orxan Ağazadə, Təli Səhər.